qulluq stajına görə əmək pensiyasına əlavə almaq hüququ olan şəxsin yaşa görə əmək pensiyası yeni qaydada hesablanacaq. Milli Məclisdə əmək pensiyaları haqqında qanuna dəyişikliklərin olması müzakirə olunur. Yeni təkliflər iki mühüm istiqamətə əhatə edir. Maddi yardımların pensiyaların tərkibinə daxil edilməsi və qulluq əlavəsi alan şəxslərin pensiyasının gələn ilin yanvarın 1-dən indeksasiya olunmasıdır. Vətəndaşlarımızın 2022-ci ildə aldıqları maddi yardımları 23-cü yanvarın 1-dən də almağa davam edəcəklər. Yəni, nə deməkdir bu? Bu il 200 manat ödənildi ümumi əsaslardan təyin olmuş pensiyalara. Onlar 50 manat, 50 manat formatında verildi. Həmin 200 manatı aya böləndə, 12 aya böləndə 16 manat 70 qəpik eləyir, 16.7 manat eləyir və bu məbləğ növbəti ildən, yanvar ayının 1-dən, pensiyaların tərkibinə daxil ediləcək. Pensiya alan dövlət qulluqçusunun pensiyası gələn yanvarın 1-dən əgər indeksasiya faizi 15% olarsa 1150 manata qaldırılacaqdır. Burada fərqi yoxdur. O 1000 manatın nə qədər sığorta hissədir, nə qədər qulluq hissədir. Hər ikisi bir yerdə 15% miqdarında indeksasiya olaraq artırılacaq.